Nərman müəllim, buyurun, xoş gəlmişsiniz. Buradan əyləşin. Hamı sizi görsün, siz də alın. Hörmətli müəllimlərimiz, şagirdlərimiz, valideynlərimiz, əziz qonaqlar, bugün məktəbimizin həyatında əlamətdar bir gündür. Azərbaycan Respublikası Təhsil Nazirinin 1279 nömrəli 16 dekabr 2014-cü tarixli Bakı Şəhər İcra Təhsil Dairəsinin 03 sayılı 6 yanvar 2015-ci tarixli və 140 sayılı tam orta məktəbin 7 sayılı 13 yanvar 2015-ci tarixli əmrləri ilə təsdiq olunmuş fəaliyyət planına əsasən mütaliə vərdişlərinin formalaşdırılması və mütaliə mədəniyyətinin inkişafına dair Təhsil Nazirimizin əmrinin müddialarının yerinə yetirilməsi məqsədi ilə keçən ildən başlayaraq məktəbimizdə bədii əsərlərin qiraəti, öyrənilməsi, olan səhnələşdirilməsi, poeziya gecələrinin təşkili ilə əlaqədar çox mühüm tədbirlər görülmüşdür. Azərbaycanımızın bir neçə yeni gənc şair və şairələrimizi dəvət eləmişik, onlarla tədbirlər keçirmişik. Bugünkü günümüzün əlamətdarlığı isə ondan ibarətdir ki, xalqımızın, millətimizin, ölkəmizin böyük söz ustadı, böyük şairimiz, Azərbaycan xalqının xalq şairi, əməkdar incəsənət xadimi, görkəmli şəxsiyyət, böyük alim Nərman Həsənzadə canlı olaraq bizim görüşümüzə gəlib, bizim qarşımızdadır. Nərman müəllim, xoş gəlmişsiniz. Biz sizi salamlıyıq, almışıq. Və bugün Nərman müəllimin poeziyasını sevənlər, çox adam, çox iştirakçı iştirak eləmək istəyərdi. Əgər biz bu məsələdə şərait yaratsaydıq, təkcə bu zalımız yox, məktəbin həyəti də insanlarla dolu olardı. Sadəcə çalışdıq ki, keçirdiyimiz tədbirimizin yorğunçuluğu olmasın, narahatçılığı olmasın və maksimum şərait yaradaq ki, biz Nərman müəllimdə öz ürək sözlərini, öz gözəl şeirlərlə nümunələri sizin nəzərinizə çatdıra bilsin. Bununla belə, bugünkü görüşə Suraxan rayon icra hakimiyyətinin məsul nümayəndəsi, məsul işçisi Rəşid müəllim iştirak edir. Salamlayan Rəşid müəllimi çox gəlmişdir. Bakı Şəhər üzrə Təhsil İdarəsinin Suraxanı rayonun kuratoru, məsul şəxs və baş məsləhətçi Ləman xanım bugün tədbirimizdə iştirak edir. Çox gəlmişdir Ləman xanım və digər Suraxanı rayonunda fəaliyyət göstərən mütəssir məktəbləri, idarə və müəssisələrin də qonaqlarımız bugünkü tədbirdə iştirak edir, Nərman müəllimin görüşünə gəlmişlər. Hamınızı xoş gəlmişsiniz. Bugünkü tədbirimizin yaxşı keçməsini, uğurlu keçməsini arzulayıram və bir daha Nərman müəllim sizə xoş gəlmişsiniz deyirəm, can sağlığı arzulayıram. Bugünkü tədbirimizi məktəbimizin 11-ci sinif şagirdi Nəzrin Həbibova aparacaq. Buyurun Nəzrin.
Meşle şeytan aparıyor. Hayal bir meşle şeytan aparıyor. O periye çehrene derdi ki besiman aparıyor. Ey kemal kaşları koyma beni kavuna kimseç meydan mehabbette çafen. Vay gel kimseç meydan mehabbette çafen. Mor meşhur gezer, mor meşhur gezer, meçere Hindu besediye meştebe Kur'an aparıyor. Çeşmeyi yer var ki şöhrətə çatdırar məni. Bu dəyərli misraların müəllifi, xalq şairi, böyük dramaturg Nəriman Əsənzadədir. Hörmətli qonaqlar, sevimli valideynlər və şagirdlər, gəlin onu yaxından tanıyaq. Özündə ikinci məni yaşadan Nəriman Əsənzadə qarşımızdadır. Nəriman müəllim, bir daha xoş gəlmişsiniz. Nəriman Əsənzadə 20-ci əsrin 60-cı illərində ədəbiyyatımızın ədəbi üfüqlərində parlayan şairlərdəndir. Nəriman müəllimin ürəyi sevgi ilə doldu. O bu sevgini şeirlərinə, əsərlərinə köçürür. Köçürür ki, biz oxucular bu sevgidən pay götürsün. Ruhumuz, könlümüz dincəlsin. Çətin anlarda ruhumuz bu sevgi ilə köklənsin. Nəriman müəllim, sizin bizim məktəbimizə gəlişiniz ikinci dəfədir. Birinci gəlişiniz 80-ci illərə təsadüf edir, ikinci gəlişiniz isə bugündür. Sizin yaratdığınız sevgi biz oxucularda daha da tuğyan etdi. Sizi yenidən görmək istədik. Gəlin, buradan başlayaq.
Sevimli şairimiz olan Nəriman müəllim son dövrlərdə necə yaşayır? Könül dünyası hansı havadadır? Nəriman müəllim, qələm sözə toxdur, ya acdır? Qələm sözə toxdur, ya acdır? Kalem hemşe acı olur bizim. Onu doyurmak lazım. Şair doyurur onu. Hemşe arzu da kalem. Yazmak istəyirsən hemşe. Şair ilhamı gələndə, ilgəndə yazır, doyurur onu. Ben düz deyil, ikinci dəfə buraya gəlirəm. Burada çox yadımdan çıxmıyor. Bu cəmaat, bu çox şeirpərəstdir. Onda gənc şair idim. Onda çok çaban idim onda. Benim yüreğimden geçti o ki ben ikinci defa buraya geldim. Bülbül'e, minnettarım size. Çok sağ olun. Ben ne deyirsiniz deyim Özge, ben ne bir sual verdiğiniz cevap verirdim. Sizi görmənizdən həqiqətən də çox şadıq və çox qürur duyuram. Sual vermişdim ki, bizim sevimli şairimiz son dövrlərdə necə yaşayır? Öylemiş. Mürəkkəbdir qızı. Bax, bayaq məni bir sürücü gətirdi. Zəngilanlandı. Elə şeylər danışdı ki, mən necə yaşayaram? Qan ağrıyır da bu adam. Vətəni gedir, torpağa gedir. Dünyanı qana qərq edirlər. Bu da indi burada deyir, gülür ancaq ürəyə qan ağrıyır. Mən də tutuldum yaman belə, çox belə, bilirəm də vəziyyət belə, vəziyyətimiz budur. Mən də xalqımız necə yaşayır, mən də elə qızım, belə, onun kədərindən, sevincindən, şablon demirəm də belə, yəni, işləyirəm, oxuyuram, verirəm, başımı qatıram, qatmıram başımı, işləyirəm, məsələlərim var, dərsləyirəm, tələbələrim var mənim, Milli Aviasiya Akademiyası Ali Məktəbdə. Gözəl tələbələrim var. Onlarla görüşürəm. Siz dediyiniz kimi onlarla da əlaqəm var. Onlar da başqa sahənin adamları da olar. O dəqiq elmlər sahəsində olar. Pilotdular, dispatch edirlər, başqa. Tamam başqa adamlar olar. Biz humanitar sahənin adamı başqayıq. Bax, bir onlarla görüşürəm. Təzə hesabat verilmişsə ki, 7 cildim çıxdı bu yaxınlarda. Məsələlərimin 7 cildi tamamlandı, çıxdı. Mən satışa verməmişəm çünki mənim kitablarımı da çox sağ olsunlar, elə buraxdılar ki, heç şey almadılar məndən, mən də ona görə paylayıram, bağışlayıram. Sonra Türkiyədə, İranda Nuru Paşa Bayramın ayrıca kitablarında çıxdı. Seyid Nigarə Türbəsi kitabım çıxdı. Son yazıqlarım dolar. Sonra bir de şeirler yazıram. Deyirsiniz Nəriman mənim məhəbbət şeirləri yazır. Düz deyirsiniz qızım. Neyse mən o ruhda köklənmişəm. Nazım Hikmət deyir ki, bizim böyük Türk şairimiz. İnsan hər yaşda gəncdir. Hər yaşda gəncdir. Deməli, hər yaşda sevə bilər. Hər yaşda məhəbbət şeiri yaza bilər. Düzə ki, Nizami Gəncəvi ki. Nizami Gəncəvi məsləhət görürdük həmişə gənclərdən yazın ki, gənclər oxusun. Bir də böyük adamlardan yazın ki, məsləhəti var. Bir gənclərdən, bir də böyük şəxsiyyətlərdən ki, onlar yaşadacaqsan. İmkanım daxilində, bax, bunları, təzə əsərlərim bunlardır, piyeslərim akademik teatrda getdi, sonra bir sıra ölkələrdə getdi. Moskvada da qoyuldu. İndi də ürəyimdə bir maraqlı bir... Mən ümumiyyətlə Azərbaycan tarixindən çox maraqlanıram, oxuyuram. Tariximiz çox zəngindir, çox... Bizim tariximizə həmişə başqa... Tarix bizim olubdur, tarix yazan özgələr. Yəni, başqası yazanda bizim tarixi. Öz bildiyi kimi yazır, heç şübhəsiz, özümüzünki yazmır. Nə yaxşı ki, bir müstəqil illərini gəldik, çatdırıq. Ulu öndərimiz, Allah rəhmət eləsin, mən onunla dəfələrlə görüşmüşəm, dəfələrlə. Əlbəttə, onun istəyindən o özü sevirdi ədəbiyyatı, yazıçıları, şəxsiyyətləri. Həmişə. O bizi ruhlandırırdı, özündən aparırdı, şeir oxuyurduq, həvəslənirdik, o da əl çalırdı. Gəlib biraz da öyle üstünə qoyub deyirdi ki, oh, belə oldu. Əlavə deyirik, biliyoruz bizdə.
kaldırar özümüzü biraz. Allah rahmet eylesin. O bizim hayatımızda Azerbaycan'ın intibak dövrü sözünün hakkı mənasında. Ben onu elə tanıyırdım kızım. Yeri gelmişken diyemem. Ben televizyonda demişim, kitabımda da var. Heydər Əliyev şairi şairden koruyurdu. Yazısında yazıcıdan koruyurdu. Bizi bizden koruyurdu Heydər Əliyev. İnanın, o kadar misallar var ki. Bak belə bir siyasetin dövründe yaşamak necə olar? O dövrde özü oxuyurdu biz məsələləri. Özü oxuyurdu. Ben Ədəbiyyat və Sənət Gəzisində işləyirdim onda, baş redaktörüydüm. Bizim hər nömrəni oxuyurdu gəzisi. Deyirdi, Moskvada işlədiyim müddətdə Azərbaycanın bücə ədəbiyyat gəzisini alıb oxuyurdu. Bu da bize çok büyük bir şərəf idi. O elə belə oxumurdu ha, sonra fikir də yaranırdı onun haqqında, elə belə deyil. Yani biz böyük bir mərhələ keçib gəlmişik. İndi Cənab Prezidentimiz Əməli Qarabağcanı sayılırsa, bilməzsinizdir, doğmanız, Neriman xanım. Yani milletin sahibi var. Bizim de sahibimiz var. İndiki dövr elə dolaşıqdı kızım. Rusya dünyanın Lenin sözü yadıma düşür ki, Rusya Avrupa'nın jandarmıdır. Rusya'nın da Türkmen Narodov bir jandarm yavrudur. Yadınızdadır bizim o. Hemen Rusya indi dünyanı hədəliyib bir saata bak. Belə bir dövrdə biz sakit, rahat yaracağım başlayırıq. Ben görüşe gəlirəm. Ve tarihimden çok razıyam ki ikinci defa bir-biriye gelmişim. Ne yapsın? Ancak yəqin benim gördüğüm adamlardan burada hiç kes yoktu yəqin. O müəllimlərdən, o tələbələrdən. Hamısı kanatlanmış şu tələbələr yoktu. Burada Səriyə müəllimə var idi, onu mən bilmirəm, harada gördüm, Mədəniyyət Nazirliyi harada işləyirdi, Səriyə müəllim, Babayeva. O var idi. Sonra bir, ay Allah, ay Allah. Sonra Marif Müdürü var idi burada. Babayeva izləsin. Onda Cavan şairində göydə uçurdum onda kızımı. Cavan, diğer insanın iki hayatı oldu, cavanlık bir de kocalık. Cavanlık, nadanlıktır, kocalıktır, peşmançalık. Bir de kaş belirliydim, kaş belirliydim. Ben çok şadım buraya geldiğime göre. Biz de çok şadıq. Ben məclis müəllimimlə, üzr istəyirəm kəsdim. Səhnələşdik məclis müəllimlə. Sonra bir müəllimə var, onunla səhnələşdik, adını bilmirəm. Ancaq zəng edildi, çox istəyirdi ki, mən gəlim buraya. Bir de bir yazıcı dostu var benim. Yakup müəllim. Televizyon işte çok güzel yazıcıdır. O da benim. Ben Allah dedi ki, seninle beraber gideceğim. Şirlikteydi benim. Dedi. Ancak geldik. Sonra da zəhməsələr. Çok şadam, çok şadam. Nərman müəllim, sizlə ünsiyyətdə olduğum zaman yaddaş yüklənir. Əvvəlki illərə qayıdırsan. Gəlin sizin şeirlərinizdən birini 10-cu sinif şagirdi İbiyeva Narıngül'ün Ayrılıq da Ayrılıq şeirini dinləyək. Çok sağ olun. Memnuniyetle. Nərman Qızanzadə ayrılıq ayrılıq. Bu ayrılıq ayrılıq. İstər elə, istər belə, nəfəs özü bir qonaq. Gedər elə, gələr elə. Mən əssəm də külək kimi, dərzi dünya şimşək kimi, biçər məni köynək kimi. Dikər elə, sökər belə. Sən gələndə bahar gələr, sən gedəndə qumar gələr, içində bir quzum ələr. Axşam elə, səhər elə. Nərman müəllim, sizin bir fikriniz var. Sən yanıma gələndə vaxt dayana, vaxt dura. Vaxt da bizə qoşula, yanımızda otura. Mümkünsə sizin imanızda o şeiri dinləyə